Yapon dənizində yoxa çıxmış göyərtəsində iki azərbaycanlının da olduğu Vostok balıqçılıq gəmisinin sahibi Okean adlı digər gəmisini axtarışlara cəlb edib. Bu barədə DF Flot şirkətinin direktoru Stanislav Malçevski bildirib. Gəmi artıq axtarışlara qoşulub, o xilas edicilərlə əlaqə saxlayaraq axtarış qrupuna daxil olub və Dəniz Xilas Edici Koordinasiya Mərkəzinin göstərişi ilə axtarış nöqtəsinə istiqamət alıb, deyə o bildirib. Okean axtarış ərazisindən 600 mil aralıdadır və gəmi 5 dəniz mili sürəti ilə gedir. Malçevski bildirib ki, şaxta səbəbindən gəminin buz bağlama riski var. Eyni zamanda səhər saatlarından gəminin havadan axtarışlarının bərpa olunduğu xəbər verilib. Havadan axtarışlarda Mi-8 vertolyotları və B-200 təyyarələri, həmçinin Fövqəladə Hallar Nazirliyinin Krasnoyarsk mərkəzindən də bir təyyarə iştirak edir. Son məlumatlara görə gəmidə 20 heyət üzvü olub, onlardan ikisi azərbaycanlı olmaqla, 11 Rusiya vətəndaşı, digərləri isə Moldova və Ukrayna vətəndaşlarıdır. Gəmidə azərbaycanlılar 1972-ci il təvəllüdlü dənizçi Mübariz Hüseynov və 1991-ci il təvəllüdlü dənizçi Ruslan Əlizadədir. Gəmi ilə əlaqə yanvarın 25-də qəza siqnalından sonra itib.